Uşaqlar salam. Bugünkü dərsimizdə eradan əvvəl 7-4-cü əsrlərdə Azərbaycanda baş verən hadisələrdən danışırıq. Bir dənə məlumat verim ki, eradan əvvəl 7-ci əsrdə Azərbaycanda mövcud olan dövlət isə söhbət Manna dövlətindən gedir. Amma bununla bərabər Manna dövlətindən savayı Azərbaycanda başqa dövlətdə meydana gəlmişdi. Ümumiyyətlə bu dövlətin yaranması haqqında, kimlərin yaratı haqqında bir məlumat verək. Biz bildik ki, yəni bilirik ki, Eradan əvvəl 8-ci əsrdən etibarən Kimmer tayfaları Azərbaycan istiqamətinə köç eləməyə başlayırlar. Amma tam Azərbaycana köç eləməkləri 8-ci əsr deyil, 7-ci əsr götürülür. Yəni Kimmerlər gəlib Azərbaycan ərazisində məskunlaşırlar. Kimmerlərin adlarına uyğun yer adları var Azərbaycan ərazisində. Bunlar qəmərli, kəmərli, qımırlı və s. kimi yer adlardır. Kimmerlər burada məskunlaşan sonra İskitlərlə Saklar da gəlirlər və burada İskit dövlətini yaradırlar. Ümumiyyətlə, Kimmer tayfalarından danışanda onların tayfa başçılarından biri Tuqdamme'nin adından danışırıq. Tuqdamme dövlət başçısı olmayıb, sadəcə bir tayfa başçısı olub. Tuqdamme'nin dövründə gəlib burada Aşur hökmdarı Aşurbanipalla danışıqlara gedirlər. Aşurbanipalla Tuqdamme müqavilə bağlayır, sonra deyir, Kiçik Asiya istiqamətində gedən döyüşlərdə həlak olur. Sonra biz buradan sonra qeyd edirik ki, eradan əvvəl 7-ci əsrin 1-ci rübündə Azərbaycan cənub ərazisində Əslində, bunun məskunlaşma forması müxtəlif verilmişdi. Bəzi ərazilərdə Kürlə Araz arasında, bəzi belə deyək ki, mənbələrdə bunların məskunlaşması Manna ilə Urartu dövlətlərinin arası istiqamətində verilir. Yəni, burada İskit padşahlığı yaradılmışdı. İskitlərin hökmdarlarından biri İşbakay olmuşdu. Ümumiyyətlə, İskitlərin həyat tərzi haqqında, İskit adının meydana gəlməsi haqqında müxtəlif məlumatlar var kitabınızda. Bu sizin nağıllar bölmənizi bundan bir dəfə oxuyub məlumatlı olmalısınız ki, Herodot öz əsərində İskitlər haqqında məlumat vermişdi. İskitləri İşquz yaxud Oğuz da adlandırmışdı. Birinci İçquz, İşquz adlanıb, sonra İç Oğuz olub. Yəni, axıda gəlib çıxartmışıq bunları Oğuza, İskitləri. Bundan savayı biz İskitlərin yaratdığı dövlət qurumu haqqında, yəni dövlət haqqında xüsusi danışmalıyıq. İşbakayın dövründə deyir, İşbakay Asuriya dövlətinə ardıcıl hücumlar həyata keçirilmişdi. İşbakayın hücumları nəticəsində hətta deyir, Asurların nəzarətində olan xalqlar üsyana qalxmışlar. Məsələn, burada biz Midiyalıların adını çəkirik ki, Midiyalılar İşbakaya arxalanıb üsyan edirlər, qaşları üsyan edirlər. Yəni, İskitlər Midiya üsyanına kömək edir. Eyni zamanda Manna hökmdarı Aşer müstəqil siyasət yeritməyə başlayır. Bu da İşbakayın yürüşündən əlaqədardır. Lakin sonra İşbakayın ölümündən sonra İskit dövləti ilə Asur dövləti arasında münasibətlər normallaşır. Hətta deyir, sonrakı hökmdarlarla Aşurbanipal öz diplomatik yolla münasibətləri bərpa eləyir. Sonra gəlir, deməli, Manna'nın üzərinə Aşurbanipal. Və bu zamanda biz qeyd edirik ki, uşaqlar 590-cı ildə İskit dövləti süquta uğruyur. Çünki İskit dövləti köçəri bir xalqın yaratdığı dövlət idi. Ona görə onların oturuşmuş ənənələri yox idi. Və Midiya tərəfindən süquta uğratmış. Yəni, Midiya dövləti yüksələn dövrdə İskitlər yüksəlmirdi. Ona görə də Midiya İskiti süquta uğradır. Keçək Midiya dərsində. Ümumiyyətlə, biz Midiya dərsindən danışanda 673-cü ildə Kaştaritin üsyanından danışmalıyıq. Kaştarit 673-cü ildə üsyan qaldırır və üsyanın nəticəsində 672-ci ildə dövlət yaratmışdı. Kim yaratmışdı? Kaştarit yaratmışdı. Ekbatan şəhəri Midiya dövlətinin paytaxtı olmuşdu. Sonra Kaştaritin özü 653-cü ildə İskitlərlə döyüşdə öldürülmüşdü və bundan sonra Midiya ərazisində İskitlərin hakimiyyət dövrü olub 28 il, 653-625-ci ildə. Daha sonra bu İskit ağalığına son qoyan Kiaksar olmuşdu. Yəni, sizə desə, İskitlərlə mübarizə aparması Kaştaritlə Kiaksar arasında oxşar xüsusiyyətdirmi? Deyəsiniz, bəli. Sonra Kiaksar o İskit ağalığına son qoyandan sonra dövləti gücləndirməyə başlayır, məsələn. Onun tədbirləri nəticəsində birinci növbədə o ordusunda analiz həyata keçirir ki, görün mənim ordumda nə problemlər var idi ki, mən İskitlərə qalib gələ bilmirdim. Görür ki, İskitlər daha çox süvari qoşuna deməli üstünlük verirlər. Süvari qoşun barədə mən məncə danışmışam, Yunanistan dərsində mi danışdım, yoxsa hansısa dərsdə danışmışam. Burada geniş danışmaq istəmirəm. Süvari qoşundan həyata keçirilən həmlələr, hücumlar daha sürətli və daha qalibiyyətli başa çatırdı. Ona görə də Kiaksar öz ordusunu süvari qoşunlardan təşkil edir və nizami ordu yaradır. Onun ardınca ətrafındakı dövlətlərə hücum eləməyə başlayır. Məsələn, 612-ci ildə Nineviya şəhərini tutur. Bu, Aşurların üzərinə Babil dövlətinə müttəfiq halda hücum edirdi. Sonra 605-ci ildə Aşur dövlətinin tamamilə süquta uğradır. Biz Manna dövlətindən danışanda Manna süqut səbəbi barədə qeyd edəndə deyirik ki, Manna hökmdarının bir mənfi siyasəti olur ki, süqut etməkdə olan Aşur dövlətinə ittifaqı davam elətdir. Bu da Midiya və Babil dövlətinin xoşuna gəlmir. Və bunun nəticəsində 590-cı ildə Kiaksar tərəfindən Manna
İskit və Urart dövlətləri süqut uğradılır. Kiaksarın ölümündən sonra Midiya dövlətinin son hökmdarı Astiaq olur. Astiaqın hakimiyyət dövründə uşaqlar müharibələr dayanır, Astiaq biraz mülayim adalıymış, sonra deyir ki, Zərdüş mollaları olan Maqlarla yaxınlıq eləyir və Maqlar da ölkədə belə deyim ki, müharibəni dayandırmasının tərəfdarıdır. Bu da kimlərə sərf eləmirdi? Zadəcanlara, hərbi zadəcanlara, çünki onlar qənimət əldə eləyə bilmirdilər. Ondan sonra sarayda farslar aktivləşməyə başlayır. Qarşı üsyan qaldırır. Üsyanı qaldıran kim idi? İkinci Kir. Ümumiyyətlə, Kirin üsyanı 553 və Kirin Midiya dövlətinin süqutu uğratması 550-ci illər. Bu hadisələr Əhəməni dövlətinə düşmür, çünki dövlət yox idi onda. Dövlət onda yox idi və 550-ci ildə Astiaqın ölümündən sonra Midiya dövləti süqutu uğradılır. Onun yerində Əhəməni dövləti yaranır. Əhəməni dövlətinin ikinci Kir yaradır. Əhəməni dövləti mövcud olmuşdu 550-ci ildən 330-cu ilə kimi. Amma ikinci Kir hakimiyyətdə olmuşdu 550-dən 530-a kimi. Yəni bunların arasındakı biraz il fərqini heç olmasa insan ömrü ilə bərabərləşdirib xahiş edirəm ki, ikinci Kirlə Əhəməni dövlətinin mövcudluq tarixlərini qarışdırmayasınız. İkinci Kirin dövründə deyir ki, dövlətin ərazisi genişləndirilmişdi və hətta deyir Misirə qədər geniş əraziləri əhatə eləmişdi. Eyni zamanda Azərbaycan torpaqları da Əhəmənilər tərəfindən ələ keçirilmişdi ikinci Kirin dövründə. Və sizə onu qeyd etmək istəyirəm ki, ikinci Kir massagetlər üzərinə yürüş edirdi. Bir məsələni də burada biraz qeyd eləyəm. Massagetlər məsələsi. Əvvəl deyirəm ki, məsələn, tutaq ki, Azərbaycanla bağlı məsələlərdə ermənilərlə biz dedişirdik. Deyirdik ki, yox, bu Azərbaycanda ermənilər deyir ki, yox, bu ermənilərdir. Başlayırıq nə isə dolmadan tutmuş halıya kimi, nə bilim, fırlanırdıq hər yerdə. İndi bir məsələ var. Massaget məsələsində də bizdənlə Mərkəzi Asiya türkləri, xüsusilə də səhv eləmirəmsə türkmənlər dedişirlər. Nəyə görə? Türkmənlər deyir ki, massagetlər Türkmənistan ərazisində yaşayır. Biz də deyir ki, yox, bəs bizim ərazimizdə yaşayır. Çünki orada Kürarazi sahillərinin adı keçir. İndi bir qırğına getmişik ki, görək hansımızın ərazisində yaşayır. Amma yekunda biz onu Tomrisi öz nənəmiz kimi qəbul edirik. Nədir məsələ? Ümumiyyətlə, massaget tayfalarının yaşadığı ərazilərə başçılıq eləyən Tomris idi. Tomris bir qadın idi, onu qeyd edeyim. Və ikinci Kir istəyirdi ki, Tomrislə evlənsin və onun ərazilərini nəzərdə görsün. Amma Tomris buna razı olmur. İkinci Kir deyir ki, gəl evlənək. Tomris deyir ki, ayıbdır, mənim sən boyda oğlum var. İkinci Kir deyir ki, problem oğlunsa oğlunu aradan götürərik. Və döyüşdə Tomrisin oğlunu öldürür. Sonra təzən Tomrisə elçi göndərir. Deyir ki, bəs oğlunu da aradan götürdüm, gəl evlənək. Deyir, nə deyirəm. Və buna 530-cu ildə başladılar dalaşmağa. İndi Tomris gedir bu Kirin kəlləsini kəsir ölümündən sonra. İndi ona bağlı film də var, baxmışam ona. Gətirir, qan dolu bir dənə qaba qoyur. Deyir ki, iç indi doyunca iç. Deyir, oğlumun kəlləsini qopartdım, mən də sənin kəlləni qopartdım. Və Kir ölür. Kirin ölümündən sonra üsyan qalxır bu ərazidə. 522-ci ildə Qaumata üsyan qaldırır. Qaumata istəyirdi ki, Midiya idarəsini yaratsın burada. Ümumiyyətlə, hakimiyyətə ələ alandan sonra ölkədəki qulları, yəni varlıların nəzarətində olan qulları azadlığa buraxır və eyni zamanda ölkənin Midiyanın üsumunda idarə eləməyə başlayır. Amma bunun hakimiyyət dövrü uzun çəkmir. Qısa müddətdən sonra 1-ci Dara Qaumatan üsyanı yatırır və özü hakimiyyətə gəlir. Özü hakimiyyətə gələndən sonra inzibati islahat keçirir. Ölkəni 20 satraplığa bölür. Satrapın işi nə idi? Canişin idi. Vergi yığırdı, ordu hazırlayırdı. Birinci Xosrov, yəni Şuravanla birinci Daranın oxşar xüsusiyyəti ola bilər ölkəni inzibati cəhətdən bölməkləri yaxud inzibati islahat keçirməkləri. Sonra davam edirik. Bir də biz Əhəməni dövlətinin süqut dövrünə gəlib çıxırıq, yəni 4-cü əsrin 2-ci yarısına. Bu dövrdə ümumiyyətlə Avropada bir dövlət yüksəlməkdə idi. Bu dövlət Makedoniya dövləti idi. Filipdən sonra Makedoniya dövlətinə İskəndər başçılıq edir. İskəndərin dövründə bu daha da güclənir dövlət və sərhədlərin şərqə doğru genişləndirməyə başlayır. Nəhayət ki, Əhəməni dövlətindən didişməyə başlayırlar. Və bu didişmənin ən yadda qalan və ən həlledici döyüşü 331-ci ildə olmuş Qavqamela döyüşüdür. Qavqamela döyüşündə Əhəməni ordusunun tərkibində Alban, Sak və Kaspi tayfaları eyni zamanda Atropat iştirak eləmişdi. Bir şeyi diqqətinizə çatdırın. Qavqamela döyüşünün tərkibində Albanların iştirak eləmələri Alban tayfalarına aiddir, Alban dövlətinə aid deyil. Çünki Alban dövləti İskəndərin ölümündən sonra yaranmışdır. Yəni, bu qulağımızda bunu sırğa eləməliyik ki, Alban dövləti nə qədər düşür, nə qədər düşə bilər, yəni bu sual nə qədər sinyə bilərlər. Qanıq döyüşü məsələsidir, Cavanşirin hökmdar olmaq məsələsidir, İskəndərin hökmdar olmaq məsələsi kimi bu Albanların Qavqamela döyüşündə olmaq məsələsi də nə qədər tələs ala bilərlər. Yəni, burada diqqətli olmaq lazımdır. Nəsə, yekunda bu Atropatın özü Midiya satrapı idi. Üçüncü Dara tərəfindən Midiya satrapı qoyulmuşdu. Qavqamela döyüşündə Atropat görür ki,
iş o yerdə getmir, məğlubiyyət var və çıxır gəlir Kazaka şəhərinə, yəni Atropatenanın sonrakı yaranacaq Atropatenanın paytaxtına. Bu bir siz nəyə oxşuyur? Cavanşirin hərəkətinə oxşuyur. Deyir, Kadisiyə döyüşündə döyüşür, Ktesifon döyüşündə görür ki, ərəblər qalib gəlir, çıxır gəlir və ki, yox, qardaş, burdan bir xeyir yoxdur. Atropat da heyr eləyir. Nəsə yekunda 330-cu ildə Əhəməni dövləti süqut uğrayır, Persapol tutur, yandırır İskəndər, nə bilim, burada Zərdüştün Avestası da yanır. İskəndər sonra gəlir Azərbaycan istiqamətinə. 328-ci bizim bu Atropatı Midiyas Atropu təyin edir, özü gedir Hindistana. Hindistana gedir, 327-ci ildə İskəndərə qarşı deməli, Bariaksi üsyanı baş verir. Atropat üsyanı yatırır, Bariaksi İskəndərə təhvil verir və İskəndərin gözündə bir pillə qalxır. Və bundan sonra İskəndərin ən hörmətli sərkərdələrindən biri olan Perdikki ilə qohumluq münasibəti qurur. Qızını verir ona, ailə həyatı qururlar onlar. Bundan sonra bunun hakimiyyəti daha da möhkəmlənir. Amma İskəndər belə bir addım atmışdı. Midya dövlətini iki əraziyə bölmüşdü. Kiçik Midya və Böyük Midya. Böyük Midyanı öz adamlarına təhvil vermişdi. Ekbatan da orada daxil idi. Kiçik Midyanı da vermişdi buna. Kiçik Midya sonra indi Atropatena olur. İskəndərin ölümündən sonra Perdikki idarə edir dövləti. İndi bu da Perdikkinin dövründə kürəkəni daxil. Biraz da ərazisini genişləndirir. Və Perdikkinin ölümündən sonra 321-ci ildə Atropat öz dövlətini yaradır. Bunda Atropatena dövləti barədə danışanda ətraflı danışacağıq. Amma sizə bir şey demək istəyirəm. 328-ci il burada qeyd eləmişəm. 328-ci ildə Atropatın satrap təyin edilməsi, Bariaksi üsyanı, Perdikki ilə qohumlu olmaq məsələləri hökmdar Atropata aid deyil və Atropatena dövlətinə aid deyil. Bugünkü dərsimiz haqqında bu qədər. Növbəti dərslərimizdə görüşərik.